Şamaxı rayon ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan saat 18:30 radələrinə olan məlumatlara əsasən Şərqi Aran ərazilərində topa yağış bulutları müşahidə olunur. Daha intensiv yağıntılar Tərtər, Naftalan, Bərdə, Yevlax rayonları ərazilərində müşahidə olunur və əraziyə bəzən xırda dolu düşməsi ilə müşahidə olunan intensiv leysan yağıntıları qeydə alınır. Külək təsvirlərinə əsasən isə ərazidə mülayim qərb küləkləri hakimdir. Proqnostik radar təsvirlərinə əsasən isə yaxın 2 saat ərzində müşahidə olunan topa yağış bulutlarının şərqə doğru hərəkət edəcəyini və Dağlıq Şirvan Aran rayonları ərazilərinə intensiv leysan yağıntılarının düşəcəyi ehtimal olunur.